Ətrafımızdakı gözəlliklər bəzən olduqca təsirli görünür. Qışda qar örtüyünün altında donmuş bir şəkildə qorunan Novruz gülləri, baharda qarların əriməsi ilə birlikdə çiçək açırlar. Qarların içindən çıxan bu möhtəşəm gözəllik və rəng toplusu, Allahın yaratmasındakı qüsursuzluğun və ehtişamın nümunələrindən yalnızca biridir. Qovulmuş şeytandan Allaha sığınıram. Allah göylərin və yerin nurudur. Onun nuru içində çıraq olan bir taxçaya bənzəyir. O çıraq şüşənin içindədir. Şüşə isə sanki inci kimi bir ulduzdur. O təkcə şərqə və ya təkcə qərbə aid edilməyən mübarək zeytun ağacından yandırılır. Onun yağı özünə od toxunmasa da sanki işıq saçır. Bu, nur üstündə nurdur. Allah dilədiyini öz nuruna yönəldir. Allah insanlar üçün misallar çəkir. Allah hər şeyi biləndir.